Avqustun 6-sında Müsəlman Birliyi Təşkilatının üzvləri Qobustan Qapalı Cəza Çəkmə Məhsəsinin önünə toplaşıblar. Onlar Talib Bağırzadə, Abbas Hüseynov və Cabbar Cabbarovun karşısına salındığını, Talib Bağırzadəyə işgəncə edildiğini bildirirlər. Talib Bağırzadə tərəfdarları deyir ki, məhbuslar Qobustana köçürüləndən bəri onlardan heç bir xəbər ala bilməyiblər. İnsan qarşıda oturanda hüququ var ki, evlə danışsın. Hər bir məsələ. Hastalığı günlərim evlə danışmağa icazə verilir. Bu gün bir dənə məsələ o boyda həssaslaşıb ki, bir dənə o danışmalıdır. Ailəsi ilə danışmalıdır. Sabah vəkili gəlsin. Vəkili nəyə lazımdır ki burada? Vəkili ailəsi ilə danışmalıdır. Mən görüş istəmirəm, məsələn. Deyirəm ki, ailəsi ilə Talib ilə danışmalıdır ki, salamatlıqdır. Çıxın gedin evdən. Hər şey yaxşıdır. Bu gün yəqin telefon günüdür də, səhər gələr vəkillər. Deyirəm ki, azı Bakıdan bu millət gəlib ki, Talib ölüb. Qayda var, qanun yox. Xeyr, elə bir məlumat olsa ən azından ailəsinə məlumatlandırılır. Burada olar bir 70-80 nəfər olar, 100 nəfərə yaxın. Arxası da gəlir. Hələ gəlir. Polisdən var. Var, az da bu. Tökün, polisləri tökün. Aydın, oldu ya. Bizdə də olan məlumatlara görə Talib Bağırova karşı salınıb və işgəncə olması ilə bağlı bizlərə məlumat verildi. Onun üçün bura Qobustan həbsxanasının önünə yığışmışıq və burada bizlərin qarşımıza müəssisənin rəisi Avtandil bəy bizləri qarşıladı və biz onların ən azından Talib Bağırovun səsini eşidib, onun salamat olduğunu, yaxşı olduğunu eşitmək, yəni ailəsi olaraq narahat olduğumuzu bildirdik. Onlar da burada yox, onun burada mümkün olmadığını penitensiyar xidmətdə Oqtay bəy, rəis müavini, çağırıb, yəni Talib Bağırovun yaxınlarından 2-3 nəfər gəlsə, Talib Bağırovla əlaqə yaradılacağına söz veribdir. Penitensiyar xidmətdən ailələrə bildirilib ki, Talib Bağırzadə bugün Karsdan çıxarılacaq. Abbas Hüseynova isə avqustun 5-də 8 günlük kars cəzası verilib. Talib Bağırzadə ilə Cabbar Cabbarova bugün ailələri ilə telefon əlaqəsi yaratmağa imkan veriləcək. Həmin o rəis müavini mənə bildirdi ki, mənim otağım görüş yeri deyil, ancaq sən evə gedə bilərsən, gedəsən, biz buradan təmin edirik. O evə zəng eləsin, bugün Karsdan çıxarılır və evə zəng eləyəcək. Sabah da vəsiqələrinizi götürün, uşaqları da götürün, görüşə icazə veriləcək. Yəni, güya Talib Bağırzadə 7 dənə mikrokart tutub, özündən keçirib. Yəni, bu insan ilk dəfə deyil Qobustana gedir. Əgər o mikrokartı orada istifadə edə bilməyəcəksə, o mikrokartı niyə udub, onu mən bilmədim. Həqiqətən gülünc. Çıxarda bilər mədəsində? Yəqin çıxara biliblər ki, ona görə karsa salıblar. Bizim mənim üstümə günlə çəkmişlər. Həmin şəxslər hüquq mühafizə orqanlarının 2010-cu ilin noyabrın 6-sında Bakı şəhərinin Nardan qəsbəsində keçirilən əməliyyat nəticəsində həbs olunublar. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Talib Bağırov və Abbas Hüseynov 20 il, Cabbar Cabbarov 19 il azadlıqdan məhrum ediliblər. Onlarla birgə həbs olunanlar isə 10 ildən 17 ilədək cəza alıblar.